İşğalçı Ermənistan ordusu vəziyyəti gərginləşdirmək məqsədi ilə Azərbaycanın yaşayış məntəqələrinə yenidən atəş açmağa başlayıb. Bu barədə Baku WS-in bölgə müxbiri məlumat verib. Məlumata görə hazırda Tovuz rayonunun Ağdam kəndində iri çaplı silahlardan, eləcə də artilleriya qurğularından atışma davam edir. Qeyd edək ki, iyulun 12-sində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz istiqamətində mövqelərimizi ələ keçirmək məqsədi ilə artilleriya atəşindən istifadə edərək hücuma keçməyə cəhd göstərib. Düşmən hücumunun qarşısını alarkən döyüşdə Azərbaycan ordusunun 4 hərbi qulluqçusu şəhid olub. Allah rəhmət eləsin.